Topbaş bacı vəfat etdi. Xəbərə keçməmişdən öncə bu kimi videolardan xəbərdar olmaq istəyirsinizsə, videonu izləyib paylaşmağı unutmayın. Azərbaycanın əməkdar artisti Tünzalə Əliyeva vəfat edib. Son Xəbəraz xəbər verir ki, bu barədə teatrşünas Anar Gürcəliyev bildirib. Azərbaycan Respublikasının əməkdar artisti, hər kəsin Topbaş bacı kimi tanıdığı Tünzalə xanım Əliyeva uzun sürən ağır xəstəlikdən sonra ömrünün 49-cu ilində vəfat edib. Allah rəhmət etsin, ruhu şad, məkanı cənnət olsun. Amin Gürcəliyev qeyd edib.